İşte kimyəvi təcrübələr aparılan zaman fərdi mühafizə vasitələri və onlardan istifadə qaydalarını göstərəcəyik. Fərdi mühafizə vasitələrinə əlcək, eynək, xalat və önlük daxildir. İlk öncə əlcək. Əlcəyin istifadə qaydaları. Əlcək bizim əlimizi kimya maddələrdən qorumaq üçün istifadə olunur. Əlcəyi çıxarılan zaman isə ucularına barmaqlarımıza toxunmuruq, çünki orada kimyəvi maddələr var və bu bizim üçün çox təhlükəli ola bilər. Və əlcəyi əks istiqamətə çıxartırıq. Əgər barmaqlar burada ilişərsə, bunu sirkələyirik və qətiyyən bunun içində üfürmək olmaz, çünki ağzımızdakı nəmli hava orada diskomfort yarata bilər. Digər bir fərdi mühafizə vasitəsi isə eynəkdir. Eynəyi biz gözümüzdə kimyəvi maddələr düşməməsi üçün istifadə edirik. Taxılma qaydası olaraq da gözümüzdə boşluq qalmamaq şərti ilə taxırıq. Onu gözümüzə uyğun olaraq buradan ayarlaya, həmçinin lazım olsa qollarından ip keçirərək boynumuzdan da asa bilərik. Digər bir fərdi mühafizə vasitəsi isə xalatdır. Xalatlar üstümüzə kimyəvi maddələrin tökülməsinin qarşısını almaq və üstümüzün çirklənməsinin qarşısını almaq üçün istifadə olunur. Və xalat seçərkən onun materialının pambıq olmasına diqqət edilir. Əgər pambıq olmazsa, bir müddət sonra üzərimizdə diskomfort yaratır və kimyəvi maddələrlə işləyərkən düymələrinin bağlanmasına diqqət edilir. Əgər təhlükəli maddələrlə işləyirik isə, xalatla bərabər önlükdən istifadə zəruridir. Önlük bizi təhlükəli maddələrin təsirindən qoruyur. Önlük rezindən hazırlanır və istifadə zamanı onun parlaq tərəfinin ön hissədə olmasına diqqət edirik.